Rəvayətdə var, hər iki məzhəbin hədis kitablarında nəql olunub bu rəvayət. Bizdə də Mənla Yahzıruhul Fəqih kitabında, mərhum Şeyx Səduqun kitabında gəlib bu rəvayət. Nə vaxt? Ramazan ayının, mübarək Ramazan ayının hilalı görsənərdi, Həzrəti Peyğəmbər üzü qibləyə durub, əllərini səmaya açardı və dua edərdi. Belə buyurardı. Allahummə əhilləhu əleyna bil əmni vəl imani və səlaməti vəl islami vəl afiyyətil mücəlləti və rizqil vasi və dəf'il əsqam. Allahümme rzuqna siyamahu ve qiyamahu ve tilavetel Qur'ana fihi ve sallimhu lana ve tusallimhu minna ve sallimna fihi. Hazreti Peygamberin mübarek dodaqlarından çıxan bu kelamlardı. Dualardı ki, ben de bunu təbərrükən oxudum. Mənası nədir? Hazreti Peygamber buyurur ki, pərvərdigara, bar ilaha, bu ay ki doğub yeni Ramazan ayının hilalı bizə mübarək eylə. Əmin amanlıqla doldur. Əmin amanlıq olmasa ibadət eləmək olmaz, oruz tutmaq olmaz, insan təşvişdə olar. Necə ki bugün Qəzzədə müsəlman bacı qardaşlarımız bu mübarək Ramazan ayında müharibə bir şəraitində Ramazan ayını keçirdirlər. Allah Teala onların bu işinə, bu həyatına, bu müsibətinə bir fərəz versin. Tezliklə bu müsibətdən onları qurtarsın və düşmənlərinə qarşı qalib eyləsin, zəfər versin bütün müsəlmanlara. İnşallah Fələstinin və Qudsun və Məscudul Əqsanın azad olma xəbəri ilə bizi sevindirsin və biz bir-birimizə müjdə verək bu xəbərinə. İnşallah, cümələrin birində bu xəbəri inşallah Allah Teala qismət eləsin, deyək. 161 gündür orada müharibə gedir, amma o özün qüdrətli sayan və sanan və təqdim eləyən düşmən hələ öz məqsədlərinin bəlkə heç 10%-nə, 20%-nə nail ola bilməyib, çata bilməyib. Və Allah Teala inşallah elə onları orada zəlil də eləyəcək. Çünki Allah məzlumlandı, zalimlərə də cəzasını verəcək. Bu həyatın qanunudur. Sadəcə olaraq zalimlər özlərin məzlum təsəvvür eləyirlər, özlərinə bir təsəlli verirlər ki, bəli, biz məzlumu Allah bizləndir. Unudurlar özlərin, qəflətə düşürlər, nəticədə də tarixdə az olan və yaxud da görsənməyən zülmə mürtəkib olurlar. Nə qədər müsəlman, uşaq, körpə, qadın, kişi, qoca hər gün şəhid olur. 50 nəfər, 100 nəfər, bu sadə bir şey deyil. Belə rahat üstündən keçmək lazım deyil. Ən azı bunu demək lazımdır, çatdırmaq lazımdır. Biraz elə bil ki, səngiyib, soyuyub bu xəbərləri ki, əvvəl o cür belə atəşli yayılırdı, iti yayılırdı, indi azalıb. Yəni, lazım deyil bunun bu hala gəlməsini qoyaq. Gərək imkan verməyək soysun, dayansın. Propaganda gedməlidir. Necə ki, media o düşmənin əlindədir. İstədiyi kimi fikirləri yönəldir. Biz də media vasitəsi ilə istifadə eləyək və bunu həmişə canlandıraq, deyək. Əmin amanlıq. İman artıran ay elə bizim üçün bu ayı. Salamatlıq dolu ay elə. Yəni, xəstəlik olsa, insan xəstə olsa, məriz olsa, oruc tuta bilməyəcək, ibadət eləyə bilməyəcək və bu ayın nurundan, xeyrindən, bərəkətindən məhrum qalacaq. Dua eləyək, elə əvvəldən elə möminlər dua eləyiblər ki, pərvərdigara, qismət elə bu ayı əvvəldən sonuna kimi oruz tuta bilək, xəstələnməyək.
yorulmayay, haldan düşmeyay, güc qüvvət ver bizə, bu ayı axıra kimi oruz tutaq. Din-i İslamı bu ayda gücləndir, pərvərdigarı, vəl-İslam. Afiyyəti və uğuru bizə nəsib eylə. Afiyyət və uğur həyatda böyük bir dənə naliyyətdir. Həzrət Əl-Əsəlam buyurur ki, bil afiyyəti tucədu ləzzətul həyat. Afiyyət olarsa, həyat ləzzətli olar. Afiyyət gedərsə, həyatın da ləzzəti gedər. Necə ki, çoxları üçün həyatın ləzzəti gedib. Nəyə görə? Çünki afiyyətləri yoxdur, uğurları yoxdur, təndürüslükləri yoxdur. O ləzzət, həyata qarşı ləzzət insanın daxilində yetişməlidir. Xaricdən gəlməməlidir. İnsan əgər depressiyada olarsa, insan əgər psixoloji böhranlarda olarsa, həyat onun üçün ləzzətsiz olacaq. O psixoloji hallarını insan özü düzəltməlidir öz daxilində və afiyyət qazanmalıdır. Beləliklə də hər şeyin ləzzəti olacaq, ibadətin də ləzzəti olacaq. Bol ruzili və bol nemətli elə bu Ramazan ayını bizim üçün. Ruzi deyəndə təkcə maddi ruzi nəzərdə tutulmur. Ən əsas mənəvi ruzi nəzərdə tutulur, elm ruzisi nəzərdə tutulur. Düşüncə ruzisi nəzərdə tutulur. Allahın yaratdığı hər şeylər üçün ruzi var. Ağılı da Allah yaradıb, qəlbi də Allah yaradıb, onun da öz mənəvi ruzisi var. Ağılın ruzisi elmdir, qəlbin də ruzisi rahatçılıqdır, etminanlıqdır. Xəstəliksiz keçirməyi nəsib eylə, bar ilaha, qismət eylə bu ayda ibadət eləyək, namaz qılay, oruz tutay, Qur'an təlavət eləyək. Qur'anın ayıdır da, Qur'an bu ayda nazil olub, bu ayda həyata qədəm qoyub Qur'an. O lövh-ü məhvuzdan insanlar aləminə, bəşər aləminə bu ayda gəlib. Ayın əvvəlindən Allah-u Teala iradə eləyib və Qədr gecəsi o Qur'anı nazil eləyib. Qədr gecəsi də özünüz bilirsiniz necə dəyərli bir gecədir. O gecədə olunan ibadətlər aylarla, illərlə olunan ibadətlərdən qat-qat əfsəldir. O gecənin də ən yaxşı əməli elmi zikirlərdir, elmi mübahisələrdir. Qarşıda bu ayda bir münasibət də olacaq. Düzdür, dini münasibət deyil, amma belə bir münasibətdir ki, bizim xalqın dərin köklərinə qayıdır, Novruz bayramıdır. Bu Novruz bayramında, barəsində şək və tərdidlər bəziləri həmişə yaradıb və yaratmaq istəyir. Bu Novruz bayramının tarixi dərin əsrlərə gedir, yəni uzaq əsrlərə gedir. Bizim coğrafi məntəqəyə aid olan bir adət ənənədir, bayramdır və məlum da deyil, mənşəyi, nə vaxtdır? Zamanı məlum deyil. Nə vaxtdan başlayıb? Qədimdə bu ərazilərdə yaşayan sultanlar, padişahlar, hamısı öz dövlətində bu bayramı keçirtməyi sifariş eləyiblər. Tarixşünaslar gəlirlər, bəzən bu bayramları nisbət verirlər, məsələn üçün İranın filan padişahına, Babilin filan padişahına. Amma əslində bu belə deyil. Biraz da dərinə gedir. Bu coğrafi məntəqədə yaşayan xalqların təbii şəkildə, yəni qəlbinin dərinliyindən gələn bir bayramdır. Sevinç bayramıdır. Burada da baharın başlanğıcı deməkdir. O yer kürəsi ki, günəşin ətrafına dolanır, 365 gün dolanır. Bir nöqtə ki var, o başlayanda orada gəlir, yenə də həmin nöqtədə dayanır da. Oradan yenə də başlayır öz dairəsin. Fərzi bir nöqtədir də. Amma o dövrəni ki edir öz orbitində günəşin ətrafına, o nöqtədə gəlib dayanan bir vaxtı, oradan yenə də başlayacaq il hərəkət eləməyə, irəli getməyə. Bir təbii bayramdır, bahar gəlir və insanın ruhunda bir sevinc yaranır. Ona görə də bu bayramı
təbrik eləmək lazımdır. Mən də elə buradan fürsətdən istifadə edib sizin Novruz bayramınızı təbrik edirəm. Çox gözəl adət ənənələr olan bayramdır. Amma İslam dini buna necə yanaşır? Dini nöqtəyi nəzərdən din haramları deməyə gəlib. Gəlməyib ki, hər şeyi hər halalı haram bilsin. Hər şey əsalət var. Fiqh elmində əsalət var. Əsalət-i bəraət var. Bir də əsalət-i hilliyyət var. Əgər bir şey bizim qabağımıza çıxarsa, ona din necə baxır? Fəqih, müctehid bir sıra qanunlardan istifadə eləyir. Belə bir mövzu ilə qarşılaşdıq. Hansısa millətin bir bayramı. Əgər orada dinə zid, tohidə zid, əxlaqa zid bir şey olmazsa, orada yaxşı atributlar olarsa, adət ənənələr olarsa, məsələn, təmiz geyinmək, paçılanmaq, sədəqə vermək, dostları, qohum əqrabanı gedib axtarmaq, zarafatlaşmaq, insanların eynini açmaq, belə adət ənənələr, gözəl rəftarları din də bəyənir. Din gəlir, deyir ki, bu cür hallar, baxmayaraq ki, İslam dininin daxilində deyil, amma hər bir millətin öz adət ənənəsi, öz bayramı möhtərəm, qəbul eləyir, imza eləyir. Belə bayramlarda və Novruz bayramı kimi bayramı da din imza eləyib. Tarixdə də var, İslam tarixində belə bir şeylər olub ki, İslam dinindən qabaq olub və din gəlib onları təsdiq eləyib. Həzrəti Peyğəmbər gəlib onları təsdiq eləyib. Məsələn, 4 haram ay. 4 haram ay ki, var idi. Zilqədə, Zilhəccə, Məhərrəm, bir də Rəcəb. İslam dinindən öncə o cahil ərəblərin arasında ta qədimdən belə bir rəsm var idi ki, bu 4 ayda müharibəni dayandırsınlar. Adam öldürməkdən əl saxlasınlar. Müharibə eləməsinlər, hər kəs öz mövqeyində sakit əyləşsin. İslam dini gəldi, Həzrəti Peyğəmbər gəldi, bunu bəyəndi və imza elədi. Dedi ki, bu davam eləsin. Yaxşı bir şeydir. Helf-ül-Fuzul hadisəsi igid və cömərd insanların bir əhd peymanı idi. İslam dinindən qabaq, Qureyşin arasında cavanlar, igid, imanlı cavanlar, sədaqətli cavanlar yığışırlar, deyirlər ki, Məkkədə hər kəs ki, zor dedi, kimə isə təzik elədi, kiminsə malın əlindən tutub aldı, qəsb elədi, biz onun əleyhinə birləşirik, həm peyman oluruq və onun qarşısında dayanırıq. Həzrət Peyğəmbər gəldi, bunu imzaladı. Dedi ki, qoy bu adət davam eləsin. Helf-ül-Fuzul deyirlər. Həzrət Peyğəmbər də özü o qrupun bir üzvü olub. Həmzə Seyyidüşşahada da o qrupun üzvü olub. Bir də diyə. İslam dinindən qabaq, ərəblərin arasında, qətlin müqabilində 100 dəvə diyə vermək rəsmi idi. İslam dini gəldi, onu təsdiq elədi. Məsələn, üçün, diyələri bu qədər, diyən sayının bu qədər olmasını İslam dini təsdiq elədi və qəbul elədi və şəriətə saldı. İndi belə adətləri də İslam dini mən eləmir, yəni qadağan eləmir. Haram bilmir. Deyir ki, hər nə İslama zid olmasa, tohidə zid olmasa, əxlaqa zid olmasa, hər bir xalqın adət ənənəsi bayramı möhtərəm və onu keçirsin və biz də bu əsildən və əsalətdən istifadə edib bu bayramı keçirdirik. Bizim dünyada qarşılaşacağımız və qarşılaşdığımız ən acı bizim qəlbimizdə qoyacaq bir xatirə də ki, mən özümü belə deyim, dərk eləyəndən elə bunu həyatda görmüşəm və dünyadan qalacaq, belə deyək də, ən acı xatirədir. Təsəvvür edində, ahirətdə möminlər toplaşsa, söhbət eləsə, dünyadan yadında nə qalıb? Qiymətlərin artıb, malların bahalaşması. Nə vaxt biz özümüzü tanımışıq, elə həyatımızda görmüşük ki, pul ölür, inflyasiya gedir, qiymətlər artır, mallar bahalaşır. Elə bil,
həyatımızın ayrılmaz hissəsi olub. Bəlkə də olmasa adam darxar artıq. Belə bir hala gəlib çıxıb. Yəni bu nə deməkdir? Bu dövlətlər bunu idarə edə bilmirlər. Yoxsa qəsdən eləyirlər bunu. Nəyə görə deyirəm? Novruz bayramında bəziləri şikayət eləyir, deyirlər. Bu gözəl bayramı keçirtmək istəyirik, amma imkanımız yoxdur. Dünyanın müxtəlif yerlərində, bütün dövlətlərində, bütün xalqlar bu tendensiyadan, bu prosesdən əziyyət çəkir. Əziyyətli bir haldır. Mən öz payımdan deyirəm, anlaya bilmirəm. Yəni, bunun qabağını almaq olmur. Mümkün deyil bunun qabağı alınsın. Qiymətlər hökmən dəyişməlidir. Niyə tənəzzül etməməlidir, azalmamalıdır, elə artmalıdır. Yəni, iqtisadiyyatçılar bacarmırlar iqtisadiyyatı idarə eləsinlər. Əgər bacarmırlar, yerlərin versinlər bacaranlara. Onlar sınasın özlərini, bəlkə gəldilər, bir gün ağladılar xalqlara, millətlərə, insanlara. Da, belə də olmaz da, stresin ən əsas tərəfi elə bu qiymətlərin dəyişməsindədir. Həyatda inam itib. Ümid itib insanlarda. Və insanların çoxu da fəqirləşir. Dinə də laqeyd olurlar. Qəlbləri soyur. Hədisdə var ki, qadəl fəqiru ən yəkuna kafirən. Fəqirlik küfrə yaxındır. Mən la məaşələh, la məadələh. Hər kəsin dolanışığı yaxşı olmasa, onun məadı da yoxdur, ahirəti də yoxdur, ahirəti də unudacaq. Bir var, varlı-karlı olub qudra insan, tığyan eləyə, o da insanı azdırır. Fəqirlik də bir bəladır, yoxsulluq da bir bəladır, miskinlik də bir bəladır ki, insanı ahirətindən uzaqlaşdırır. Nəhcül bəlağədə 46-cı Məktub var, Həzrət Əleyhissalamın Malik-i Əşdəri Misirə vali təyin edəndə yazdığı o məktub. Bu məktubu möminlər də gedib müraciət eləsinlər, oxusunlar. Ən əsas da dövlətdə işləyən insanlar gedib belə bir məktubları, belə bir məzmunları oxusunlar ki, bir oturub düşünsünlər, dövləti necə idarə eləmək lazımdır, xalqları necə idarə eləmək lazımdır. Həzrət Əleyhissalam çox gözəl açıqlayır orada. Hakim necə olmalıdır? Ədalətli olmalıdır. Unudublar bunu. İdarə edənlər, hakimlər, başçılar, nazirlər ədaləti unudublar. Ancaq özlərini düşünürlər. Təəssüflər olsun. Çox yerdə ya. İnsafı unudublar. Həzrət Əleyhissalam buyurur ki, ey Malik, sən necə ki, o rəiyyət olanda hakimlərə qarşı baxırdın, deyirdin, bu zalimdir. Sən də indi Misrə vali gedirsən. Sənə də bu belə yanaşacaqlar. Sən də elə olma, zülüm eləyəsən, deyə aşağıda olan rəiyyət desin ki, bu da zalim bir hakimdir, insafsız bir hakimdir və rəhbərdir. Əxlaqlı olmalıdır, səxavətli olmalıdır, simic olmamalıdır. Yəni, elə idarə eləməlidirlər ki, insanlar həyatlarında pulsuz, parasız qalmasın, cibi boş qalmasın. Heç nəsiz qalmasın. Bunu kim eləməlidir? Biz eləməliyik. Yəni, mən burdan elə bil, siz tərəfdən deyirəm. Yəni, bu sözləri çatdırmaq lazımdır da. Unudublar hər şeyi. Ancaq öz kisələrini düşünürlər. Öz hesablarını düşünürlər. Nə qədər pul yığacaqlar. Bəs bu insanlar, bunlar sizi verib qabağada oturmuşsunuz orada. Səxavətli olmaq lazımdır. Bacaran insanlara iş tapşırmaq lazımdır. Bilikli insanlara iş tapşırmaq lazımdır.